Sabirabad rayonunun Heydər Əliyev prospektində yaşayan bir qrup sakin problemlə bağlı Muğan televiziyasına müraciət edib. 30 ilə yaxın peşə məktəbinin yataqxanasında məskunlaşan sakinlər hazırda yaşadığı mənzilləri bərbad vəziyyətdədir. Onların sözlərinə görə binada yaşamaq mümkün deyil. Qəzalı vəziyyətdə yaşayan vətəndaşların evi günü-gündən ağırlaşır. Məmmədov Tahir Şəmiloğlu 1992-ci ildə Laçın rayon Arzu kəndindən məcburi köçkün olub gəlib çıxmışıq Sabirabad rayonuna. 30 ilə yaxındır ki biz burada məskunlaşmışıq. Buradakı cəmaatdan bizim narazılığımız yoxdur. Adi vətəndaşlar həmişə bizə hörmət edib, bizim dayağımızda durublar, bizə dəstək olublar. Bunu öz yerində. Amma biz bu binada indi 30 ildir yaşayırıq. Bu bina bizdən qabaq Allah bilir neçə ildir tikilib. Bunun tarixi yoxdur. İndiki hal-hazırda bu bina özü avariyalı olub, bina uçur. Bizim Ali Baş Komandir İlham Əliyev canabları, bizim 44 günü Azərbaycan Respublikasının 30 ildə işğal olunmuş torpağı 44 günə ləğv elədi, aldı. Biz onun çox razıyıq. Mənim ona şəxsən canım qurban olsun. Mənim Ali Baş Komandamın sayəsi nəticəsində yaşayıram. Ac da olsa onun adı ilə yaşayıram, tox da olsa onun adı ilə yaşayıram. Ona görə ki, bizim gözəl dövlətimizin prezidentimiz var. Amma ancaq biz bu rayonda hansı bir vətəndaşa yaxınlaşırıq? Bir yol fövqələrə keçəli getirib verib ki, bizim bina avariyonudur, uçur, bunu kimə deyib? Deyir, yanığın varsa gəlir. Abi yanığın deyilir, bu uçur. Bu bina uçub, 5-10 nəfər öləndən sonra sökülür, hamısı gələcəkdir. Ha, nə olur, uçub adam ölür. Ha, ne faktı biz bəyanat veririk, biz deyirik, bizim dövlətimiz Ali Baş Komanda deyir ki, mən xalqın bir nömrəli xidmətçiyəm. Və bu qalan işçilər nəsidir, yaxşı. Gəlsin bir baxsın, bir dərdimizə səhris olsun. Burada olanlar dörd tərəfi betondur. Betonlar üzə quzuluyu tökülür, armatırlar, hamı çöldədir. Binanın altı təmiz yatır. Binanın bir küncü yatır, bir küncü qalıb göydə. Gecə sabaha qədər külək əsir, dolur evlərə. Bizim də qışda burada yaşamaq üçün istiliyimiz yoxdur. Bir dənə işıqdır. Qapı yox, pəncərə yox. Kanalizasiyası yox, pəncərələr çoxuna kulyonka vurursa yaydır. Bir aydan sonra görürsün kulyonka avulu töküldü. Hava açım kulyonka vurmalıyıq. Nə vaxta qədər bu müzülümlə yaşamalıyıq? Bizim bir dərdimizə yanan yoxdur. Biz Azərbaycan vətəndaşı deyilir. Mən 92-ci ildə Qarabağda vətən müharibəsində olanda o vaxt vəziyyət çox pisidir. Hakimiyyətsizlikdir, hakimiyyət yoxudur. Amma indi Allah'a şükür dövlətimiz var, dövlətimizin başçısı var, gözəl işçilərimiz var. Bizimlə maraqlansınlar da. Biz deyirik ki, idarə edirik, deyirlər ki, bizlik deyil. Niyə? Kimlik deyil. Vurursa deyirik, şikayət edirik. Bizim Azərbaycan dövlətimizin başçının aşağıda olan işçilər baxmalıdır buna. Bizim Ali Baş Komandir dünya lideridir. Yeganə bir insandır ki, onun qiyməti həddidir, yoxdur. Yəni onun aşağıdakı orqanlar ona köməkdarlıq eləsinlər, onun yaxşı işçilər olsun ki, xalqa getsinlər, xidmət eləsinlər. Valla bu xalqı belə görsə parçalayacaqlar, bir vaxt görəcək ləğib oldu hamısı. Batdı, qırıldı, getdi bir millət. Evlərinin həm döşəməsi, həm də divarı uçuq vəziyyətdədir. Yaşamaq üçün heç bir şərait yoxdur. Sakinlər deyir ki, məsələ ilə bağlı adiyyatı qurumlar maraqlansalar da heç bir nəticə olmayıb. Edilən bütün müraciətlərimizə isə baxılmır. Mən Sərdabi Elşad Vüqaroğlu. Mən burada atam üstündəyim. Atam üstündə öz maarifə səhvətəm. Atam gedəm buradadır. Anlamlar da Fuqat Sərdaroğlu. Və evimizdə evlə. Evimiz belə uçur. O biri otağında polu didik-didikdir. Beton təmiz yedib işinə. Belə. Ya artıq ürək uçmağa başlayır. Hə. Pol təmiz şeydir. Beton yoxdur. Beton yoxdur. Təmiz. Yaman günlər. Biz Alman Mədov Sal Sərdaroğlu 1992-ci ilin may ayının 18-də Laçın rayonu Arzu kəndindən məcburi köçkün olub, hal-hazırda Sabirabad rayonunda məskunlaşmışıq. Məskunlaşdığımız müddətdə haradasa bir 7-8 ofisləri dəyişmişik, mənzilləri dəyişmişik, sonuna gəlib çıxmışıq bura. Burada gördüyünüz kimi kanalizasiya sistemi yoxdur, hamısı binanın altında, binanın böyrərində. Yəni bu günlər koronavirus xəstəliyi ilə bağlı müzakirə aparırıq. Elə bizim yaşadığımız yaşayış bir dəqiqə koronavirus xəstəliyidir.
xahiş edirəm cənab prezidentdən, cənab nazirlərdən, ali baş komandanımızdan bizə bir köməkli eləsin. Yaşayışını yerimizə kanalza sistemi ilə, istiliklə, qapı pəncərə ilə, qazla bizi təmin eləsin. Bunu çox xahiş edirəm sizlərdən, ali baş komandandan, Milli Məclisdən. Başqa mənim heç bir əlavəm yoxdur. Xahiş edirəm bu bina ilə bağlı bir dənə bizə köməkli eləsin. İndi vəziyyətimiz acınacaqlı vəziyyətdədir. Ona görə ki, bizim bina avariyonludur. Biz burada qaz adında istilik enerjisi görməmişik. Həmişə soba ilə, belə peçilə yaşamışıq qışı yaza qədər. Bizim hörmətli cənab prezidentimiz, Ali Baş Komandan, bütün dünya liderinə xidmət edir. O həmişə televizorda çıxış edir ki, mən Azərbaycan dövlətinin birinci xidmətçisiyəm. Və bizim aşağıdakı orqanlar bilmir ki, biz üzə neçə ildir ki, müraciət eləmişik. Hər yerə demişik ki, bizim burada vəziyyətimiz, yaşayışımız pisdir, istiliyimiz yoxdur. Bir dənə işıqla yaşamaq olar? Yox, yaşamaq olmaz. Xahiş edirəm, başına dönürüm, xoş gəlmirsən, bizə köməkdarlıq edəsən, bizim bu binanı nəzərə alasan, binamız üzə olub avariyonlu. Bina bir neçə yerdən partlayıb, divar dağılıb, aşağı daşlar sınıb. Bizim yaşayışımızı bax, baxa bilərsən, binanın üzə yuxarı tərəfi qatı tökülür, armaturlar görüşür. Biz bunu ne eləyə bilər? Bunu vaxtı soroku qutarıbdır. Divarın kümcü təmiz qutarıbdır. Bizim yaşayışımız çox çətindir. Xahiş edirlər, bizə köməkdarlıq eləsinlər. İndiki bu dövrdə, Azərbaycanın bu gözəl dövründə belə yaşayış olar, vallahi olmaz, Allah haqqı olmaz. Bizim hörməti cənab prezident. Bəli, bəli, odun peşidir. Biz qışda gedib oradan buradan, onun bunun qapısından xahiş edirik, odun doğrayıb, gətirib. Bura sizin hamam kimidir? Hamam kimidir adları, bura bizim hamam kimidir. Evi də şəraiti göstərəcəm, orada da... Üç ayla. Üç ayla bu hamam kimidən istifadə edirik. Ona görə qaz istiliyimiz yoxdur da. Ancaq bu peşi qalırıq, hamam kimi istifadə edirik. Vəziyyətimiz çox pisdir, başına dönürüm. Bu hansı dövrdür? Bizə köməkdarlıq eləsinlər, pul tələbi eləmirik, demirik bizə bir. Bizə dövlətimizin qoyduğu, Ali Baş Komandanı və hürməti prezidentimiz göstərdiyi yollarını bizə kömək eləsinlər. Hər şey istəmirəm. Hə, istədiyim budur. İndi 30 ildir burada yaşayın, 30 ildə bu binanın bir dənə divarına bir mısvar vurulmuyor ki, bura uçur, dağılır, ya remont eləsinlər, ya baxsınlar. Kimə də gedik deyilə, deyir ki, gedik öz cilək hakim edin. Bizim cilək hakimimizin lastınına məsdurlaşdırır. Onları gedik deyilə, deyir ki, sabırabatda olursun, bizim oraya əlimiz çatmış. Bu cilə hakimiyyətlə məlumat verir, deyir ki, məktəbimi alansınlardır. İndi biz kimə deyilməyik dərdimizi? Bizim dərdimizin, yolumuzu biz Allah Tala kömək olsun ki, bu siz gəlimizi, sizin köməyiniz nəsəsində bizə bir kömək eləsinlər. Bizim ya bu binada bizə köməkdarlıq elə binanı remont eləsinlər ki, uçmayacaq. Ya bizi istasyonun mərkəzində bir çadır quraq, bir son gün ömrümüzü yaşayaq. Mən 92-ci ilə Qarabağ veteraniyəm. İndi qalmışam canımla, orada güllərdən qorxmamışam, ama indi deyirəm, uçacaq öləcəm, indi qorxuram. İndi qorxuram ölümdən. Niyə ki, 64 yaşım var, indi qorxuram ölümlə. Başına dönüm. Çox xoş gəlmirsən, xahiş edirəm. Bizim bu gəldiyinə görə, bizim bu söhbətimizi, bizim dediyimiz şikayətimizi yuxarı orqanlara çatdırasın, bizə köməkdarlıq eləyərlər. Qapının arxasına bax, başına dönüm. Balon qazıdır, onu da qoca kişiyə üzülümlə qaldırıram yuxarı, 4-cü mərtəbəyə. Özüm də xəstəyəm. Hə, bizdə qaz yoxdur. Hə, amma biz 92-ci ilə bura gələndə, burada qaz var idi. Sonradan qaz kəsildi, nə oldu, durbanı satdılar, dağıtdılar. Kimə deyəkdik o vaxt? Hakimiyyətdə yersizlikdir 90-cı ildə. Kim kimə deyək? Hə, mən buraya odun peşi qoymuşdum qışa. Bax, buraya odun peşi yeridir. Bax, peş buradadır. Siz peşi çəkin, bəri bax. Bax, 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 peşi görsün də, hə, niyə? Peşi görsün, bax. Bax, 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 bu peşlə durbanı başlar, qoşuram. Orada çıxardıram. Təvcü hava istidir, onu da sapa bilmirəm. Gətdim bir dənə boşqa qoyub, spiral qoymuşam içinə. Ki, bununla yaşayaq. Bax, bununla yaşamaq olmaz, başına dönüm. Hansı dövrdür? Mən Pənov Göyüş Əlişoğlu, 1958-ci il. 63 yaşım var. İş, özüm də şəkərdəm, ondan sonra... Məcbur köçün, Xocalı Qaşqınıydı da görüşmüşük. Elə 29 ildir, 30 ildir burada yaşayıram. Burada heç yerə getməmişəm. İndi də ki, ağır şəkəri. Həmin ürəyimdə problem var. Mən də getdim, xahiş elədim ki, mənə köməkdarlıq edeyim, eləmədim. Qohumlarım və hələ biraz
şunu rüzgat verdi. Sizde ev yanmış mı yoksa? Ha, bu da bu ev yanmış. Buraya yanmış. Evin yanmasına bağlı şey yanmış. Evdeki toklan yanmış. Durum diyeyim ayrı şeyden yanmış. Kapanmadan yanmış. Gaz yok, bir şey yok başına dönüyor. Piletkada böyle koştum, piletkanı koştum. Hala yaşlıyorum. Ben özüm o otaktan yürüdüm, bu pencereni açan. Boğulmuştum. Cemaat saat döküldü geldi. Haber vermişim. Zaten pazarmaya, iş idaresine. Kaşkın kovma, hamısı geldi. Hiçbirine kömek olmadı. Yalandan yazdılar, elediler, götürdüler. Hiçbir kömek olamadı. Bana dediler ki, bahçenin kabuğuna. Gittim bahçenin kabuğuna. Hasan Bey'in kabuğuna. Dedi, ora bizim balansımıza değer. Biz size kömek tarif edemedim. Sonra zeng eledim. Kocalığın kaşkın kovma. Kaşkın kovma bile. Adı neydi? Kimi zeng elediniz? Ben zaten Şahmar Bey'im. Zeng elədim, yine sağ olsun. Yine biraz bir 20 metre, 30 metre zeng elədi buraya dediler. Bir otağa şunu dediler, bir baktı dediler. Razetka, bir kırçatır, atın. Bəs sağ ol. Bu saatin başına dönüm, bir su kuruşkası almaq olur. Ve çatsın mantıyor getirip bu işe çektirmişim. Şimdi de imkanım yoktu çünkü bak buralara remont edelim. Mavi biraz mesela için emisiya lazım, mızak lazım. Buranın hala silik temizliği var. Ona göre de bakalım böyle. Hala tank yine de temizliğe çıkıyor. Şahnur Qasımova, İbrahim Vəzirov, Buğan TV.